الدائم على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين. أما بعد، قال الحكيم في محكم كتابه الكريم. Kerbela, oranı ayır, sesler birbirine kaçır, yukarını ayır. قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم إن الإنسان لربه لكنود وإنه على ذلك لشهيد صدق الله العلي العظيم. Peygamber oldu, Peygamber'e salavatı çekildi. Allah'ın salamı olsun siz mühterem məscid əhlinə, mümin və müminələrə və bizi dinləyən, izləyən hər kəsə. Əlbət, məscidimizə cəm olan mümin və müminələr, əlhamdülillah çox deyil, Allah sayımızı günü gündən daha da çoxalsın, artırsın inşallah. Əgər hər kəs haradadırsa, mən özüm təbiətən asla danışanam, bu neçə günü, günorta, axşam və imam məclislərinə dəvət edirlər deyə danışırıq. Biraz səsimdə də qüsur var, yorğunluq var. Yəni, həmişə asla danışırdımsa, bugün biraz da asla danışıram. Biz eləyə biləcəyimiz qədər səs gücləndirmələri, səs gücləndirmələri vermişik. Ola bilər harasa, xüsusilə xanımlar tərəfə ya məscidin içərisi dolub çöldə, küçədə dayanıblar. Səsimiz mümkündür ki, onlara çatmasın, yetişməsin. Amma az da olsa səs ötürülür. Kim hardadırsa, asla dayansa, asla qalsa, qulaq assa, sakitçiliyə riayət eləsə, elə bilirəm ki, əlboş getməz. Yəni, biz bura gəlmişik, nəsə eşidik, qulaq asaq və nəticə çıxardaq. Və mən son dərəcə səsimi eşidən analarımdan, xüsusilə həm yaşıdım olan möminə bacılarımdan təvəqqi və rica edirəm ki, hər kimin yanında körpə uşaq var, hərə öz yanında saxlasın. Yəni, başlı-başına məscidin həyətidir deyə buraxsın olmasın. Yəni, hər kəs öz uşağını ulalın dilin anası bilər ünvanı ilə. Sakitləşdirməyin yolun başqasından daha yaxşı bilər də. Kimisi əziz deməklə, kimisi onun üstünə səsini qaldırmaqla. Yəni, hərə öz uşağını sakit eləməyin yolun başqasından daha yaxşı bilir. Elə burada xanım nəzarətçilər var deyə, oğlanlar kişilərə nəzarət eləyən var deyə, biz elə uşaqları başlı-başına buraxaq, özümüz oturaq, onlar nəzarət, onlar elə uşaqlarla başı qatışsa da məclis bir-birinə dəyər. Həm məscidin adabına, həm imamın məclisinin ədəb qaydalarına riayət edərək, hardayıqsa, oturmuşuqsa və yaxud da əyəq üstəyi savabız daha çox. Və çalışan, yəni xütbə başladığından sonra biz nəzarətçi qardaşlarımıza söyləmişik ki, arada fasılə olur. Bura qədər innallahu xeyr, əgər çöldə işin varsa, o boşluqda dur çıx ginən. Ta xütbə gedə-gedə zərurət yaranmadan çıxma ginən. Və yaxud da xütbəyə qədər onsuz məscidin deyək, əgər 500-550-dirsə sıxışdıraraq, 1000-1200 tə toplayırıq, bu cəmaat gəldikcə bu genəlmir ki, önlənmir ki də, bunun da yeri var, gəri oturanları da incitməyək. Və bu hal da olmasın ki, sən oturanda məsələn bir az məsafə saxlayasan, əyğu uzadasan, yaşlıları çıxma şərti ilə. Onlar atalarımız, böyüklərimizdir, əyğlarını uzada da bilərlər. Amma bir az mənim yaşımdakı, birdən məsələn sənə yaşlı desəm xətrüə dəyər. Amma oturanda əyğu uzadırsan, çöldən də işarə eləyib birini çağırasan, belə olmasın. Yəni, bura imam məclisidir. Yəni, qabağcadan gəlib yer tutma, yer saxlama halları olmasın. Bəzən nəzarətçi qardaşlarımıza
bu iradı tuturlar. Görsən biri oturur, yanında yer saxlayır, biri oturmaq istəyəndə, oradan ki deyəndə daha kimsə bu qədər məclisin gedişatını pozmayaq deyə namazdan sonra məclisin içərisi tuta biləcəyi qədər tutar və ondan sonra çalışaq. Çöldə onsuz gəzən, gedən biz onu görmürük. Amma burada bir nəfər yanında pıçıldayanda da siz məni görürsünüzsə, mən sizə biraz hündür deyim, sizi məni gördüyünüzdən daha yaxşı görürəm. Kim danışır, kim xütbə vaxtı telefona qulaq asır, SMS yazır. Ömrü ta telefonla keçirdim səndə, bari 2 saat əzadarlıqda bir səssizə qoy, söndür, kənara qoy da. Bizi o qədər məşğul edib, imamın məclisində də telefon bizi məclisdən ayırır, kənarlaşdırır. Ona görə bu dediyimiz sözləri kimisi kiçik qardaşı kimi, kimisi kiçik övladı kimi, kimisi də elə bir sıradan bir Allah bəndəsi kimi, haqqa dəvət edən, haqqı çağır. Necə qəbul edirsən, necə başa düşürsən, və kəfə billahi şəhidə. Allah şahidimdir bu ifadəmə ki, mən bunu nə ünvanlı şəkildə deyirəm, nə də qərəzli şəkildə deyirəm. Deyəcəyim və təvəqqi rizam budur ki, bu imamın məclisini gərək imama layiq saxlayaq. İmama xatir bura cəm olmuşuqsa, onları yada salmaq üçün cəm olmuşuqsa, gərək ədəb qaydalarına, istər çöldə, istər həyətdə, harada olursa olar, gərək riayət edək. Əgər mənim səsimi hər kəs eşitdisə, analarım, bazılarım, ata və qardaşlarım, kəndimizin, qəsəbə sakinləri, qonaqları, ümid edirəm ki, inşallah bu sözə əməl edəyərik, bu deyilənlərə əməl edək və diqqət edək deyə Muhammed-u Ali, Muhammedə bir ucalı Muhammedi sələvası üçün. Bildiyiniz kimi, hər kəsə məlum olduğu kimi, bu gecə Qəmər-i Muniyyə Bəni Haşim, Babul Həvaic, Həzrəti Əbəl Fəzlin gecəsidir. İlk öncə Allahdan bu məclislər, bu matəm, hüzün, qəm, kədər münasibəti ilə bütün əhl-i beyt sevərlərə, sizlərə, başlıca zəmanı imamı, ağamız İmam-ı Zəman əleyhissalama başsağlığı diləyirik. Allahdan diləyək dünyada əhl-i beytin ziyarətini, ığvada şifaətini bizə nəsib eləsin inşallah. Əlbət, bu geziyə ümidini bəsləyənlər çoxdur. Mən hamısını bir-bir ad apara bilmərəm, deyə bilmərəm. Amma bir neçəsi yadımda və sözün həqiqi mənasında elə öz qəlbimə də təsir edib, ad aparma yox, ümumi dua edənlər və aramızda xüsusilə övladı olmayanlar. Məsələn, bir qardaşdır ki, elə hər gecə məclisin sonunda ağlaya-ağlaya bağrına sıxaraq, buyurur, 5 ildə övlad həsrəti ilə yaşayıram və həkimlərdənsə bu gecələrə və xüsusilə Qəmər-i Muniri Bəni Haşim gecəsinə ümid bəsləmişəm. Biri vardı, yaxınlaşmışdı günün çağı, ağlaya-ağlaya dedi, anam tahamiyə bəllidir də o xəstəlik, üç dünyasını dəyişəndən ikisi bəlli xəstəlikdən dünyasını dəyişir. Deyir, artıq həkimlər qaytarıb evdədir, bəziləri deyir, əməliyyatla mümkündür, bəzi həkimlər deyir, əməliyyatdan sağ çıxmaya bilər, qalmışam. Nə onu edə bilirəm, nə bunu edə bilirəm. Əgər onu edəm, sağ çıxmasa, özümü bağışlamaram ki, bəlkə bir neçə gündə artıq anamı görə bilərdim evimizdə. Deyir, qalmışam mətəl. Bir cavan yaxınlaşıb, iki övlad, məndən yaşda kiçikdir, 31 yaşında. Onkoloji xəstəxanaya cavablar əkilib, cavab məlum olub, bəd xəstəli müalicəyə tabi olmayan şiş. Deyir, nə evdə ailəmə deyə bilirəm, nə atama deyə bilirəm. Amma iki tifil bala mənim gözümün qabağındadır. İki övladım gözümün qabağındadır ki, Allah, görəm məndən sonra balalarım nəyəcək, ailəm nəyəcək. Amma deyir, ümidimi üzməmişəm, kərəmlər, səziyyətikumul ehsan, adətikumul
ehsan, səziyyət, kumul, kərəm dualarda var. Adət hükumul ehsan, səziyyət hükumul kərəm. Siz o şəxslərsiz ki, kərim insanlarsız. Səxavətli insanla kərim insanın fərqi var. Səxavətli insan ona deyərlər ki, əgər bir yoxsul, bir fəqir, bir yolda qalan onun qapısına gedən əlboş qaytarmaz. Amma kərim insan odur ki, gözləməz onun qapısına gəlsin. Bilsə ki, birinin çətinliyi var, gözləməz o ağız açsın. Axı, ağız açmaqla insan fikirləşir, düşünür, sonra həya edir, götürür, o edir, sonra. Amma kərim insanlar birinin çətinliyini biləndə gözləməz ona ağız açsın. Əgər çətinliyin bilirsə, onu qarşılayar. Deyir, mən də bu qapıya gəlmişəm, bilirəm ki, qəmərim onu idi, bəni Haşimin o kəsik qolları ecaza malikdir, çox möcüzələr eləyib. Deyir, mənə həkimlər desə də, amma mən Allahın möcüzəsinə əqidəm var, etiqadım var ki, gəlmişəm bu qapıdan dərdimin dərmanını alam, qaydam. Əlbət, mən özümü deyirəm, mənim o ləyaqətim yox. Əhl-i beytə o olduğu qədər məhəbbətim yox. Yazırlar, mərhum Fazili Dərbəndi, Dərbənddən olub elə bizim də iftixarımız. Qəmər-i Muniri Bəni Haşimin gecəsi olanda bir gün öncə elan eləyərmiş. Allah bizə də o mərifəti, o məhəbbəti əta eləsin. Elan eləyərmiş, kimin xəstə, yatağda xəstəsi var, sabah axşam gətirsin məhcidə. Yorğan döşəkdə xəstələri gətirərmişlər. Hətta tarixdə yazırlar, illərin biri ona yaxın yorğan döşəkdə bir xəstə gətiriblər. Orada şifalarını alıb gediblər. Yəni, bu məclislər belə bir məclislərdir. Biz belə şəxsiyyətin qapısındayıq. Və bu gecədə xüsusilə Allah əgər nitqimdə qüsurluq yaratmasa və çox kövrələrək o deyəcəklərimi deyə bilməsəm, mütalə elədiyimi və nəzərimdə olanları çalışacam. Qismən də bir kitabdan bir səhifə, bir vərəq də olsa, o Həzrətin o müsibətinə, onun həyatına toxuna. Bu gecə məhz Qəmər-i Muniri Bəni Haşim haqqında danışacam. Ta digər gecələrdə öncə nələrsə olurdusa, bu gecə Həzrətin viladətindən ta şəhadətinə qədər əsas və qısa-qısa toxunacam. Bildiyimiz kimi, İmam Əli əleyhissalam üçün xanım Zəhra salamullahi əleyhadan sonra çox çətin idi. Aramızda əgər, əminəm ki var, ailəsini körpə uşaqkən olanda, balaları, uşaqları körpə olanda, ailəsini itirən atalarım, qardaşlarım varsa, onlar daha gözəl bilər. Xanım Zəhra salamullahi əleyha dünyasını dəyişəndə İmam Əli əleyhissalama çox çətin və ağır oldu. Həm onlara ata nəvazişi, həm də ana. Ata nə qədər çalışsa istəsə də oğla, xüsusilə də qızı şahına ananın nəvazişini verə bilməz. Nə qədər istəsə ha, mümkünatı yoxdur verə. İmam Əli əleyhissalam üçün çox ağır idi. Uşaqlar yatandan sonra, İmam Həsən, İmam Hüseyin, Zeynəb, Gülsüm yatandan sonra gələrdi Zəhranın qəbrinə, biraz ağlayardı, amma ürəyi qalardı uşaqların yanında. Tez qayıdardı ki, Allah, Gülsümün 2 yaşı var idi. Əgər ana dünyasını deyişə, 2 yaşında uşaq gecənin yarısı oyana, ata da olmaya nə halə düşər? Bir təsəvvür eləyək. Əgər bu müsibəti azca da olsa dərk eləmək istəsək, analarım, bacılarım, ata və qardaşlarım, özümüzü gözümüzün qabağına gətirək. Əgər imama o qədər məhəbbətimiz yoxdursa, az-azıq da olsa Kərbəlanın mahiyyətin, əhəmiyyətin dərk eləyək, dediyim sözlərdə özümüzü iştirakçı qərar verək. İmam Əli əleyhissalam orada da rahat olmurdu. Balaların yanına gələndə qəlbi ürəyi Zəhranın yanında nə burada rahatlıq, aramlıq tapırdı, nə də qəbrin kənarında. Qalmışdı yol, evlə qəbristanı bəbi arasında tarix yazır. Amma xanımın neçə vəsiyyəti var idi. Zəhra gecəsində toxundu ona.
O vəsiyyət ki, balalarımı tək qoyma. O vəsiyyət ki, eləmişdi ki, mənim qardaşım yoxdur, məni qardaşım əvəzi ağlayasan. O vəsiyyətləri ki, danışmışıq. O vəsiyyətlərdən biri bu idi ki, Yəbnə əmmi Rəsulillah. Ey Allahın Rəsulunun əmisi oğlu, əmim oğlu. İmam Əli Aleyhisselam əm oğlum deyərdi. Əmim oğlu ya Əli. Usi ki əvvələn ən tətəzavvəcə bədi. Əm oğlu, sənə birinci vəsiyyətim budur ki, məndən sonra ailə qurasan. İmam Həsən, İmam Hüseyni, Zeynəb Gülsümə gözəl baxacaq, ana olacaq, biri ilə izdivac eləyəsən. Mən onlara doyunca analıq eləyə bilmədim. İmam Həsən əleyhissalam bir gün deyir, anamın yanındaydım, dua eləyirdim, mən də amin deyirdim. Amma anam bir yerə gəldi, çatdı dua eləyəndə, mən anamın duasına amin deyə bilmədim. Namaz üstündə bir əli sinəsində, bir əli də duada təkəlli. Bilirsiniz, əhli işarələr bilir xanımın hansı vaxtları idi. Dua eləyirdi, dedi Allahümmə əncil və fatisari, Allah daha yorulmuşam. Mənim ölməmi tezləşdir. Deyir, mən anamın bu duasına amin deyə bilmədim. Necə deyim ki, Allah anamın ölümünü tezləşdir? Dedi anamın əlisən, sənə birinci vəsiyyətim budur. Birinci vəsiyyətim budur. Məndən sonra izdivac eləyəsən, evlənəsən. Balalarıma ana olacaq bir xanım alasan. Bildiyimiz kimi tarixdən məlum olan budur ki, 5 il təqribən fasilə yaranıb. 5 ildən sonra Ummul Bənini Həzrət Əbəlfəzlin anası ilə izdivac edib. Əleyhissalam təqribən 5 il çəkib. Və 10 ilə yaxın da övladı olmayıb. Üst-üstə Həzrəti Qəmər-i Muniri Bəni Haşim dünyaya gələndə İmam Hüseyn əleyhissalamın 22 yaşı var idi. Və Kərbəladasa Həzrəti Əbəlfəzlə 34-ü tamam edib 35-ə keçmişdi. 35 üstə 22 edər nə qədər? 57. İmam Hüseyn əleyhissalam da 57 yaşında şəhadətə yetişib. Yəni, aralarında o yaş fərqi var idi. Bir gün Əmirül Müminin Əli əleyhissalam qardaşı Əqili çağırır yanına. Əqil dövründə nəsəbşünası idi. Məsələn, necə o görürsən, bir kənddə yaşlı nəsillə bilir ki, məsələn, bu tayfada misal olaraq savadlı insanlar çoxdur. Bu tayfada, məsələn, daha yaddaşı olan çoxdur. Bu tayfada, misal olaraq, hündürboy insanlar çoxdur. Nəsəbşünasların işidir bu. Əqil də nəsəbşünası idi. Əqil ibn Əbi Talib də nəsəbşünası idi. İmam Əli Aleyhisselam bir gün qardaşı Əqili yanına çağırır. Buyur, Əmoğlu Əlican. İstəyirəm, mən bir xanımla izdivac eləyəm. Ondur li imraətən qəd vələdət həl fühulə. Fühulətü minəl ərəb. Qardaşım Əqil, mənə ərəb tayfaları içərisindən bir qadın seç ki, o tayfa çox şücaətli, çox qeyrətli oğul övladları dünyaya gətirirlər. Əslində, İmam Hüseynin şəhadətindən xəbərdar idi. İlk günlərdə biz danışdıq, bir günüsü Peyğəmbər gələndə İmam Hüseynin alnından öpüb ağlayanda, dodağından öpüb, boğazından öpüb, bəzən də köynəyini qaldırıb, sinəsindən öpəndə. Əli əleyhissalam buyurdu ki, əmoğlu ya Rasulallah, niyə ağlayırsan, niyə balamın bu üzvlərindən öpüb, niyə Hüseynin boynundan, boğazından, sinəsindən öpüb ağlayırsan, buyurdu, ənə uqabbeli muza suyuf. Mən Kərbəlada Aşuranın günündə qılıncıların yerindən öpürəm. İmam Əli Aleyhisselam oğlu Hüseynin başına nələr gələcəkdi bilirdi. Dedi, qardaşına, unzurli imraətən minəl ərab qad vələdət həlfühulə. Ərəb tayfaları içərisindən mənə elə bir qadın tap
ki, o çox güclü, şücaətli, qeyrətli, uzunqollu, hündürboylu övladlar dünyaya gətirir. Li atazavvaca fətəlidə li ulamən farisən. İstəyirəm o xanımla izdivac eləyəm. Mənim Faris ərəb dilində yırtıcı pələng, şiir, yəni qabağına çıxanı hər bir kəsə güc gələn və məğlub edən bir övlad mənə versin, dünyaya gətirsin. Əqil axtarır və Hizam ibn Xalid Kilabi adında gəlir bir gün Əleyhissalamın yanına fəqalə ləhu təzəvvəc bi ummil bəninil kilabiyyə fə innəhu leysə fil ərab əşcəu min abaiha. Mən axtardım, soraqlaşdım. Ərəb tayfaları içərisində bu tayfadan daha güclü, daha şücaətli, daha qeyrətli, daha hündürboy övlad dünyaya gətirən bir tayfa yoxdur. Və qardaşı Əqili elçiliyə yollayır. İmam Əleyhissalam gəlir və özünü müərrəf edir, tanıdır və qızını kim üçün istədiyini də deyir. Bu məlumdur da, Allah bütün ata-analarımıza övladlarının, xüsusilə də qız övladlarının sevinc gününü yaşatmağı göstərsin, onlar görsünlər inşallah. Kimliyindən asılı olmayaraq, hətta ata-ana razı da olsa qızını verməyə, birinci gəlişdə deyərlər ki, gedin fikirləşib bir xəbər deyərik. Yəni, adətən belə deyir, elə gəlcək həmin apar-topar versinlər, belə deyil. Deyir ki, mənə möhlət ver, mən evdə xanımımla, qızımla məsləhətləşim, əgər razı olsalar, mən deyərəm. Əqili yola salır, istəyir indi atadır da anıya birinci deməli. Qız övladı həya eləyər atadan, görərsən, ata qızına deyəcəyi sözü ananın vasitəsilə, qız atıya deyəcəyi sözü ananın vasitəsilə atıya çatdırar. Yaxınlaşanda görür ki, qızı ilə anası şirin söhbət eləyir. Ana, qız övladı nə qədər böyük olsa da, ana əziz deyər, istəyər qızının saçını özü darasın, şanı özü vursun. Qapı arxasından eşidir ki, anası ilə qızı şirin söhbət eləyir. Dayanır. Ümmül Bənin anasına deyir ki, anacan, mən bu gecə bir yuxu görmüşəm. O yuxunun haqqında düşünürəm. İstəyirəm o yuxunu səndən bölüşəm, paylaşam, yuxunu sənə danışam. Atası da qapı arxasından qulağı asır. Deyir, mən yuxuda gördüm ki, yaşıl bağlardı, bağçalardı, ağaclardı. Mən oturmuşam, ağacların altından da çay axır. Çay axır. Asımana baxıram, ağacların üstü meyvədir. Meyvələr var. Necə ulduz, qaranlıq gecə olanda, ay batanda və yaxud çıxanda ulduzlar necə səmanı al-əlvan bəzəyib. Deyir, səma o qədər al-əlvan bəzənmişdi ki, elə mənzərəsi məni özünə qərq eləmişdi. Elə meyvə ağacları, çay, su, çaylar axı. Amma diqqətim göydə idi. Allahın yaratdığı bu xilqət haqqında düşünürdüm. Bilmirəm, elə mən göyə baxdıqda bu fikrə ki qərq olmuşdum təəccüblə və gördüm göydən üç nurani ulduz mənim damənim ətəyimə düşdü. Mənim ətəyimə düşdü və o nurların içərisindən bir nur, üçü bir, biri də əlavə olaraq daha nurani. Ümmül Bənin dörd övladı olub, dördü də Kərbəlada şəhid olub Həzrət Əbəl Fəzlinlə yanaşı, oğul Cəfər, Fəz, Abdullah. Dörd qardaş dördünün də şəhadəti tarixdə var. Və məlum idi, bu yuxunu danışır və deyir, mən yuxudan bu nuru gördükdə səmadan görmürəm, amma səs eşidirəm. Yuxudur da, bəzən insan yuxunu olduğu kimi tam söyləyə bilmir. Deyir, görmürəm, amma səs eşidirəm. Gördüm, o səs səda mənə gələrək söylədi ki, Ümmül Bənin
əsl adı Fatimədir. Niyə Ümmülbənin deyilir və verilir? Ona toxunacaq. Ümmülbənin uşaqların anası mənasındadır. Deyir ucal səslə, eşitdim ki, Fatimə, sənə müjdə olsun, bu nuranı ay və bu ulduzlar sənin həyatında səni nura qərq eləyəcək və səni münəvvər, daha işıqlı eləyəcək. Deyir mən ki, yuxudan oyandım, bu dörd ulduz içində biri parlaq nə idi, bu mənzərə, o səs nə idi, mən ki, bunları görüb düşünüb bilmirdim. Deyib bunu qulaq asıb qurtardıqdan sonra atası bilir ki, bu Əmirül Möminin Əli ibn Əbi Talibin və bu izdivacdan da o nurların dünyaya gəlməsi və onun içərisində də bir nur ki, qardaşlarının içərisində daha çox nur olan Həzrəti Əbəlfəzlin işarəsidir. Deyib mən xanıma söylədim, xanım dedi ki, necə razı olmaya bilərəm? O evi Allah vəhiy evi adlandırıb. O evi Allah hikmət evi adlandırıb. Qızı həya eləyir. Razılıq, evlilik anında ər-rıza, sükut, əlamətur rıza deyərlər. Sakit qalma razılıq əlamətidir. Və anasına da bütün vücudunda o hisslər, o sevinç hissi bürüyür və atası otaqdan çıxandan sonra öz razılığını anasına verir. Əlgissə əlqərəz. İstəyirəm deyən bir nəsil olaraq, bir ədəbli ana olaraq, yuxu olaraq, bunları yadında saxla, yavaş-yavaş buradan gedək Həzrəti Əbəlfəzlin ünvanına. Həzrəti Əbəlfəzlin dünyaya gəlmə xəbərini qeyd elədi, təqribən 10 il fasilə çəkib, 5 il belə bir 10 ildə sonra dünya Əli əleyhissalam evdə yox idi. Niyə Ümmülbənin deyirlər? Elə ki, izdivac edir, evə gətirir. Bunun da adı Fatimədir. Bu 4 miskil yetim balanın da anasının adı Fatimədir. İmam Əli əleyhissalam nə vaxt ki, bunu Fatimə çağırarmış, balalar öz analarını yad edib ağlayarmışlar. Bu halı Ümmülbənin doğrudan qeyrət mücəssəməsidir, ha? İffət mücəssəməsidir. Mən bir neçə mühüm nöqtəyə toxunacağım bu qadınla bağlı, bu xanımla bağlı, bu iffət, ismət daşıyıcısı olan. Deyir, Fatıma adı gələndə İmam Hüseynin kövrəlməsini, İmam Həsənin, Zeynəbin, Gülsümün ağlamasını görəndə bir gün gəldi, dedi ki, mərifətə, məhəbbətə bax. Özdən İmam Əli əleyhissalama Seyyidi Mövlay, mənim imamım, mənim ağam deyərək müraciət eləyərdi. Deyərdi Seyyidi Mövlay, Əl-Beyt, Beytük və Ənə Əmətük, bu ev sənin evindir, mən də sənin kənizinəm, xanımın dövrəm. Mən bu balalara kəniz gəlmişəm. Mənim ləyaqətim yoxdur Zəhran əvəzliyə. Mənim ləyaqətim yoxdur Fatimə təki bu dörd körpüyə an olan. Mən bunlara qulluqçu gəlmişəm, kəniz gəlmişəm, iffətvə qurban olum, xanı. Dedi, Əl-Beytü Beytük və Ənə Əmətük. Bu ev sənin evindir, mən də sənin kənizinəm. Amma səndən bir şey istəyirəm, səndən bir xahişim var. Buyurdu, deyinəm ya Fatimə. Dedi, bugündən məni Fatimə səsləmə. Sən Fatimə deyəndə Həsənin göz yaşına, Hüseynin göz yaşına, Zeynəbin, Gülsümün göz yaşına ürəyim dözmür. Olar Seyyidi Mövlay, mənim ağam, mənim imamım, bugündən məni Ümmülbənin, bu uşaqların anası, uşaqların bu balaların anası deyə çağırasan, o gündən Fatimə deməzdi, ya Ümmülbənin, ey balalarımın ana əvəzi deyərək, anası deyərək səs deyərdi. Çox qeyrətli olub ha bu xanım. Bu xanımın o iffətinə bir işarət də edin, ta buradan yollana Kərbəlaya. Əbəlfəz əleyhissalamın ilk dünyaya gəlməsini tarix yazarlar yazır, İmam Əliyə müjdə olaraq, muşduluq olaraq bəşarət xəbərini qəmbər verir. Bax ki, bir nəfərdir qulam daha, nə imamdır, nə imam balasıdır,
nə elmi savadı yox, amma imamət qapısında sadiqdir, sabit qədəmdir. Yəni, bu qapı bir qapıdır ki, onun qapısında qulluqçu kəriz də əgər onlara sadiq olsa, Allah onların şöhrətin uzaldar və yüksəldər. Bir qulaq evdə idi, Həzrət-i Əbəlfəzrin dünyaya gəlmə xəbərini eşidir. Deyil, aham Əliyə hamıdan qabaq muştuluqlıq mən eləyəcəm. Çünki 5 il evlənməyib, 10 ildə övlad, neçə ildən sonraki övlad sahibi olur. Gəlir məscidə, İmam Əli Aleyhisselamı məsciddə görmüş və oradan soruşurlar, Nəhlistanda xurma bağındadır, sevinərək gəlir və oğul övladının, Həzrəti Əbəlfəzrin dünyaya Əbbas yolu ləqəblərindəndir, şücaətli mənasındadır, yırtıcı mənasındadır, bir mənası qaşqabaqlıdır, zəhmlidir, bu mənaları ifadə edir. Həzrəti İmam Əli Aleyhisselam sevinir, qəmbəri bağrına basır, sevinəcək hər ikisi evə gəlir, sevinə-sevinə. Bir ata üçün övladın ailədə dünyaya gəlməsi nə qədər sevindirici olar. Allah o sevinci aramızda övlad həsrətini, intizarını yaşayanlara da yaşatsın inşallah. Gəlir birinci Ümmülbəninin halını soruşur ki, ya Ümmülbənin, ey uşaqlarımın anası, necəsən halını soruşur, buyurur, yaxşıyam, təzə körpə otaqda, Ümmülbənin dayanır kənarda, qəmbər baxır. Deyir, gördüm Mövla Əli, Əmir-ül Mümin Əleyhisselam, o qundaq körpəni götürür, birinci gözlərindən öpür. Gözlərindən öpür və ondan sonra yanaqlarından. Təzə dünyaya gələn uşağı bir bükərlər, bağlayarlar da. Deyir, öpür, o qundaqdan qollarını, o uzun qollu uşaq dünyaya gələndən, xilqətindən bəlli olar bədən şəminin forması. Deyir, qundaqdan o iki qolları götürür, faqabbələhu iləl azud. Ta barmaqlarından bu çiyinə qədər, əzud bura deyərlər ərəblər. İmam öpür, fəbəka, buka ən şədidən, bağırına basır, hönkür-hönkür. Ərəblər buka ən şədidən, hönkür-hönkür ağlamağa deyərlər. Kəssəkla, anası ölmüş, cavan oğlu ölmüş, ana tək ağlamağa deyərlər. Deyir, əllərindən öpür qoluna qədər, fəbəka, buka ən şədidən, uca səslə başlayır ağlamağa. Uca səslə başlayır ağlamağa. Deyir, oradakı kənizlər də var idi, hamıdan qabaq, Ümmülbənin qabağa gəlir ki, buyurur ki, ya seyidi, ya mövlad, ay mənim ağam, ay mənim imamım, olmaya balamızın qolunda bir qüsur var deyə, mən görməmişəm, mən fərqinə varmamışam, olmaya balamızın qolunun qüsuruna görə sən onu öpürsən, söyləyir Ümmülbəninə İmam Əleyhisselam buyurur ki, ya Ümmülbənin, mən balamızın qolunun qüsuruna görə yox, bir gün gələr bu qardaş üçün, qardaşə əşarə iləl Hüseyn. İmam Hüseyn də əyləşib orada, İmam Hüseynə işarə edərək buyurur ki, qutiya yədahu. Lihaza, bir gün gələr bu uzun qollar ikisi də tənlən bu uşağıma, bu balama görə, Hüseynə görə qət olar, kəsilər. Baxarım o mərifətinə, ağlama vəbəzinə buyurdu ki, övladi və təhdəl xəzra fida, fida əlli əbi əbdillah, ya seyidi, ya mövlad, ay mənim imamım, mənim bütün balalarım və bütün hər kəs var, qurban olsun Hüseynə. Buyurdu, evladi və təhdəl xəzra, bütün yaradılışlar, mənim bütün balalarım, qurban olsun Hüseynə. Buna görə ağlayırsan, ağlama buna görə, ya seyyidi, ya mövlad. O an idi ki, ta Kərbəlaya yollanaq. Əli Əkbər şəhid olanda nə qədər çətin olsa da
İmam Hüseyin aleyhisselam gelip dayanardı kardeşi Abbas'a, ona sarınardı, ağlayardı, ağlayardı, teselli tapardı. Kasım, oğul, Cəfər, ta şehitler ki şehit oldu, o anıydı ki Hazreti Əbülfəz dözə bilmirdi balaların susuzluğuna, su, ateş. İmam Hüseyin'in xeyməsindən çox o körpələr əllərində su camı gələrdilər, əl-ətəş, əl-ətəş, əl-ma, əl-ma, ya əmmi, əmican susuzuq, bizə su versinlər içməyə. O qeyrətli Əbülfəzlə bir neçə dəfə gəldi izni meydan ala. Aşuranın günüdür, tarix yazarlar yazır, deyir, gəldi, dayandı, dedi, qardaşım Hüseyin, daha mən dözə bilmirəm. Daha mən səbr eləyə bilmirəm. O an idi ki, İmam Hüseyin buyurdu ki, ya Abbas, əntə sahibu livai. Qardaşım, sən mənim bayraqdarımsan. Bütün şəhidlər gedəndə sənə baxıram, toxtaqlıq tapıram, təsəlli tapıram ki, qardaşım Əbülfəzli sağdır. Əgər sən də şəhid olsun, mən kimə baxıb təsəlli taparam. O an idi ki, 34 yaşa qədər qardaşım ifadəsini Həzrəti Əbülfəzl dilinə gətirməmişdi. Dilinə gətirməmişdi, amma atın üstdən yerə yıxılanda ədrikni ya əxaq 34 ildə bir dəfə dedi qardaşım Hüseyin, mənim imdadıma gəl, köməksizəm, köməyimə gəl deyə. Fəratın çayının kənarına gələndə ağa özü də səqqadır, su paylayan, su verən, amma səqqa olmasına baxmayaraq ətşan, susuz halda şəhadətə qovuşub. Deyir, gəlir suyu götürür, istəyir içə, amma sərin su, üç gün susuz olan insan bir anlıq o xırda körpə balalar rüqəyyə yadına düşür. Ya nəfsi humi min badil Hüseyin, Əbülfəz, xar olsun, ar olsun sənə, Hüseynin balaları xeymədə susuz qala, sən su içəsən. Hüseynin balaları susuz qala, sən sərin sudan içəsən, məşkini doldurur, amma tarix yazır ki, özü su içmir. Bildiyimiz kimi birinci Həzrətin Nəvfəl ibn-i Əzrəq lənətullahi əleyh ağacın arxasında dayanaraq, gizlənərək Həzrətin sağ qolunu yerə salır. Həzrət məşki bayraqdar idi, bayraq sinəsində sol qoluyla, amma Həzrətin sol qolunu atdan ələ atın üstü olanda saldıqda tarix yazır məşki, usu məşkini. Dişində tutaraq, amma o düşmən məlun nişan alıb, o su məşkini oxla nişan alanda su yeri axdıqda, Həzrətin bütün ümidləri üzüldükdə, daha xeymələrə doğru yox, üzü qoşuna doğru qayıdır. Mən sizdən soruşuram, əgər bir atın üstündə hündür, uca boylu, qamətli birisi ola, İnsan hündür yerdən yıxılanda birinci əllərini qabağa verir. Həzrəti Əbülfəz atın üstdən gələndə bədənində qolları yox idi. Özü üstə torpağa yıxılanda ayağa dura bilmir, yerdə başına ahəni əmud ilə vururlar, başı zədəli, başından axan qan gözünü tutub, ucadan səsləyir, ədrikmi, ya əqa, qardaş, haradasan, köməkmə gəl. Xanım Zeynəb o qəhrəmanı Kərbəla, deyir, mən təllin üstündəydim, gördüm İmam Hüseyin qardaşım anamın yadigarı istəyir Zülcənaha səvar ola, amma əli bir əli belində ata qalxa bilmir. Dedi, bacı, əl alin kəsərə zəhri, belimsin də, Əbülfəzlin ölümü mənim belimsindir. Yazırlar, qardaş ölümü insanın belinsindir, oğul ölümü insanın vüqarın bükər, qamətin əyər. Buyurdu, Əkbərim şəhid olanda qamətin bükülmüşdür, amma qardaşın Əbülfəzlin ölümü belimsindir. Deyir, yaxınlaşır Həzrətin yanına, başını alır dizi üstünə, gözünü silir. Həzrəti Əbülfəzlin ilk sözü bu olur. Əvəfəytu əmri ya səyidi, qardaşım, mənim ağam, de görüm, mən verdiyim sözü tuta bildim, əhdimə vəfa eləyə bildim. Bilirsiniz hansı əl? Əl əleyhissalam ki, zərbətlənmişdi, yataqda idi Rəməzan əl-mübarəkdə. O an idi ki, İmam Həsənə dedi ki, balalarım, Zəhranın balaları qalsın,
Hamı çıxsın, sizə deyəcək sözüm var. Bu Mədinəlilərlə evdən çıxanların içində Həzrəti Əbəlfəzli də çıxır. Amma qapının çöl tərəfdən kandarında ağzında dayanır, uca səslə başlayır ağlamağa. İmam Əli əleyhissalam o halsız halda deyir, Həsənim, o ucadan ağlayan kimdir? Deyir, qardaşım Əbəlfəzli. Deyir, ged onu çağır, gəlsin. Gəlir, deyir, Əbbasım, bəs sən niyə çölə çıxdın? Dedi, atasın, dedi, Zəhranın balaları. Axı, mən Zəhranın balası deyirəm. Elə bildim, məni Həsənlə Hüseynlə ayırırsın. Dedim, Zəhranın balaları, mən Zəhranın balası deyirəm axı. Həzrət o halsız halda, Həzrət-i Əbəlfəzlin əlini alır əlinin içərisinə, deyir, Hüseynim, yaxın gəl. İmam Hüseyn yaxın gəlir, İmam Hüseynin əlini də qoyur Həzrət-i Əbəlfəzlin əlinin içərisinə. Buyurur ki, oğlum, bir gün gələr Kərbəla çölündə, Aşura günü sən İmam Hüseynin səqqası olarsan, süfailiyan olarsan, düşmən dövrözü əhatə eləyəndə, nə bada əmənnamə gələndə, qardaşım Hüseyni dünyaya görə satasan, ölər ki, gününə dək gərəksən Hüseynin yanında, əhd verir. Və onu söyləyir ki, qardaş Hüseyn, əvəfəydü əmri, məni bağışla, mən atama verdiyim sözü tutabim məni. Mən öldürəm, amma sən düşmənlərin arasında qalıbsan. İmam Hüseyn əleyhissalama buyurur, qardaş, məni bağışla. Bugünə qədər olmayıb, sən gələndə mən əyquva qalmayam, amma bağışla indi gəldin. Mən sən əyquva qalqa bilmədim, əyquva. Buyurdu, Əbbasım, dur gedək, düşmənlər baxır, qol boyun ol, bahəm xeymiyə. Buyurdu, qardaşım Hüseyn, mən o balaca körpələrə su sözü vermişəm. Əgər ədəbsizlik olmazsa, məni qoy ilə mən burada can verim, ölüm. Amma o balalarla üzüzə göz gəzə gəlmək. Axı, mən onlara su sözü vermişdim. Sinanın üstündə körpə, balam oğlandı, ay qardaş. Balam oğlandı, ay qardaş, ay qardaş. Əvvəldən sən gəlmirsən, mən gələrəm. Səslədin sən məni dadə qardaş. Aşk gözün gəldi dadə qardaş. Yatma bu qaldı səhrədə qardaş. Əvvəl bəs bəs edir Hüseynə sözün olsa yanında ya. Bəs niyə ayağa qalmırsan, məni dindirirsən, məni dindirirsən. Ay qardaş, ay qardaş, ay qardaş. Əvvəl bəsdin yazdın Rüqəyyənin sözləri düşdü. Rüqəyyə əmişin necə səhsin. Gözlərim əmi yollarında qaldı. Qəm ürəyimdən ararım yandı. Meydandan qayıt yorulmuşsan xeymələrdə dincə. Əmucan səndən su istənirəm özün gəl ay əmi. Ay əmi, ay əmi, ay əmi. Qızların qəlbi fərağında yandı. Gəl yorğun canım canı və qurban.